Azərbaycan məktəblərində son zəng çalındı. Naxçıvan istiqamətində mövqeylərimiz yenidən atəşə tutuldu. G7 ölkələri dondurulmuş Rusiya aktivləri ilə bağlı razılığa gəldi. Gəlir Ukrayna üçün istifadə ediləcək. Tovuzda yük maşını aşdı, sürücü ağır yaralandı. Almaniyada futbol üzrə Avropa çempionatına start verilir. Bir aylıq futbol bayramı ictimai televiziya və radioda canlı yayımlanacaq. Hər vaxtınız xeyir olsun. İTV Xəbər efirdədir. Studiyada Aydan Şıxəliyevadır. Prezident İlham Əliyev Qurban Bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Dövlət başçısı qeyd edib ki, ayrı-ayrı xalqların və dinlərin mənsublarının mehriban ailə kimi yaşadıqları ölkəmizdə qarşılıqlı hörmət və etimada əsaslanan nümunəvi birgə yaşayış mühitinin formalaşmasında mütərəqqi İslami dəyərlərin rolu danılmazdır. Prezident İlham Əliyev vurğulayıb ki, bu mübarək bayram günlərində ölkəmizin hər yerində geniş xeyriyyəçilik və sosial yardımlaşma tədbirləri həyata keçirilir. Şəhidlərimizin ölməz xatirəsi ehtiramla yad olunur. Dövlət başçısı xalqımızın firavanlığı və əminamanlığı naminə kəsilən qurbanların Tanrı dərgahında qəbul olunması diləyi ilə bir daha səmimi təbriklərini çatdırıb. İyunun 14-ü saat 07:15-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Soyulan rayonunun Xaçıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Axura yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Müdafiə Naziri Zakir Həsənov ölkəmizdə səfərdə olan Çin Xalq Azadlıq Ordusunun Beynəlxalq Hərbi Əməkdaşlıq Baş İdarəsinin rəis mavini Yao Ginin rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Şəhidlər xiyabanında ölkəmizin müstəqilliyi, ərazi bütövlüyü uğrunda şəhid olanların məzarları ziyarət edilib. Zakir Həsənov bu səfərin iki ölkə arasında hərbi əməkdaşlığa töhfə verəcəyini ifadə edib. Çinli qonağı Azərbaycan-Ermənistan şərti sərhədində mövcud əməliyyat şəraiti barədə məlumatlandı. Yao Gin hər iki ölkənin orduları arasında qarşılıqlı təcrübə mübadiləsi, eləcə də münasibətlərin daha da inkişaf etdirilməsi üçün bu cür görüşlərin mütəmadi keçirilməsinin vacibliyini diqqətə çatdırıb. Bugün Azərbaycan məktəblərində son zəng qeyd olunur. 11 ildə oxuduqları məktəblə vidalaşan məzunlar üçün bugün həm sevincli, həm də kədərlidir. Məzunlar qarışıq hisslərini əməkdaşlarımızla bölüşüblər. Hisslərim qarışıqdır. Həm sevinirəm, həm kədərlənirəm. Onların keçirdiyi bu qarışıq hisslər əbəs deyildi. Axı 11 il eyni parta arxasında oturan sinif yoldaşları və onlara dərs deyən müəllimləri ilə vidalaşırlar. Deyirdilər ki, qarşıda onları yeni həyat gözləyir, amma məktəb illəri də heç vaxt unudulmayacaq. Ən çox kədər var, çünki 11 il bir yerdə oxuduğumuz sinif yoldaşlarımızdan ayrı düşürük. Amma sevinç də var, çünki artıq oxuduğumuz məktəbin sonuna çatmışıq. 11 il bundan əvvəl bir məzun, mənim kimi bir məzun, mənim əlimdən tutub, zınqrovu mənə verib, son zəngi mən çalmışam. Amma indi özünüz məzun olursunuz. İndi sözüm məzun olurum. Mənim də qəlbimdə ayrılığı tərənnüm edir. Amma yenə də bu günlərə gəlib çatmağımızda əziyyət olan bütün müəllimlərimizi minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Və Allah hər kəsə bu günləri görmə nəsib etsin. Çox həyəcanlıyam. Eyni hisslər, eyni duyğular bugün paytaxtın müxtəlif məktəb və liseylərində yaşandı. Məzunlar qədər valideynlər də həyəcanlı görünürdü. Çox sevincli bir gündür bugün bizim üçün, hamımız üçün. Həm həyəcanlı, həm sevincli. Həm də ki, nə bilim, göz qəribə hisslərdir həqiqətən. Mən elə bayaq da kövrəldim. Yəni, mən çox məktəbə bağımlı biriyəm. Yəni, bilmirəm də necə olacaq bu. Yəni, 11 il bir siniflə bir yerdə mehriban və birdən-birə bu 11 ili
geridə qoymaq biraz çətin gəlir. Ən yaxşı xatirələrim 2 il əvvəl bu məktəbə gəldiyimdir. Gələn kimi uşaqlarla qaynayıb qarışmağımdır. Bir yerdə şəhər qırağı çıxmaqlarımız, gəzməklərimiz, onlar mənim üçün ən xoş xatirələrdir və təbii ki də darıxacam. Bu il ölkə üzrə 102.120 nəfər 11-ci sinifi bitirir. Uğurlarımızın arxasında müəllimlərimizin illər boyu çəkdikləri gərgin zəhmət dayanır. Elə buna görə də cəmiyyətdə müəllimlik çox şərəfli, müqəddəs peşə hesab olunur. Növbəti sürətdə Zaqatalanın Ucqar kəndində dərs deyən Şəhriyar Bəhmənovdan danışacaq. 29 yaşlı Şəhriyar Bəhmənov artıq 2 ilə yaxındır ki, Zaqatalanın ən ucqar yolları keşməkeşli olan Ələsgər kəndinin eyni adlı orta məktəbində dərs deyir. Azərbaycan dili və ədəbiyyat müəllimidir. Şəhər mərkəzindən Ucqar kəndə gəlmək onun düz 2 saatini alır. Məktəbdə şagird sayı az olduğundan Şəhriyar müəllim şagirdlərlə fərdi şəkildə məşğul olmaq, onlara dərsi daha ətraflı izah etməyi özünə fürsət bilir. Deyir, sinifdə oğlanlar çox olsa da qızlar onlara nisbətən daha fəal və oxumağa meyillidirlər. Məktəb 9 illik təhsil verdiyindən əksər şagirdlər təhsilini kollecilərdə davam etdirir. Müəllimlik peşəsinə yiyələnən gənclərə müsahibimizin tövsiyəsi də var. Uşaqlıqdan öyrətməyə çox böyük həvəsim var idi və peşəni seçməyində əsas faktor məhz bu oldu. Və Zaqatala rayonu haqqında da eşitmişdim, gözəlliyinə bələd idim, əyanlı şəkildə gəlib gördüm və məhz elə Ələsgər kəndinə fəaliyyətə başladım. Müəllim kimi dövlət məktəbində 2-ci ilimdir. Məktəbin pedaqoji kollektivi də Şəhriyar müəllimlə bir arada işləməkdən məmnundur. Onlar dərslər arası fasilələrdə bir araya gəlir, fikir mübadiləsi aparır, təcrübələrini paylaşır. Gəldiyi ilk günlərdən özünü əsil müəllim kimi, pedaqoji kimi aparır. Yəni məktəbdə uşaqlarla, kollektivlə düzgün münasibət, düzgün ünsiyyət qura bilmiş və məktəbin demək sevimli müəlliminə çevrilmişdir. Bizim məktəbimizə Sumqayıtdan, Sumqayıt şəhərindən, Samuqdan, sonra Yardımlıdan, Balakəndən, Qaxdan və digər rayonlardan deməli müəllimlər gəlib işləyirlər. Onlar qışın soyuğu, ya, deməli payızın yağışlarından çəkinmədən belə hər gün öz iş yerində vaxtında olurlar. Onu da deyək ki, Şəhriyar Bəhmənov müəllimlik fəaliyyəti ilə yanaşı bədii və publisistik əsərlər yazır və onlar dövrü mətbuatda çap olunur. Qarşıdakı illərdə isə xaricdə kinematografiya ixtisası üzrə təhsil almaq, hekayə və pyeslərini ssenariləşdirmək arzusundadır. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Zaqatala. Cəmşid Naxçıvanski adına hərbi liseyin kursantları üçün də bugün əhəmiyyətlidir, çünki onlar da artıq məzundular. Hərbi təhsilin verdiyi şərəf və qürur hissi isə bir başqadır. Milli Müdafiə Universitetinin Cəmşid Naxçıvanski adına hərbi liseyi növbəti tədris ilinin yekununda məzunlarını yola salıb. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla anıldıqdan sonra liseyin döyüş bayrağı təntənəli surətdə meydana gətirilib. Buraxılış mərasimində çıxış edən Türkiyənin Milli Müdafiə Universitetinin rektor köməkçisi Talaşcan Polad hərbi liseyin məzunlarının bir hissəsinin təhsilini qardaş ölkədə davam etdirəcəyini bildirib. Çıxışlardan sonra tədrisdə və intizamda fərqlənən kursantlara atestat və liseyin döyüş nişanları təqdim olunub. Kurs birincisi tərəfindən yaş kütüyünə məzun rəmzi vurulub. Daha sonra hərbi liseyin döyüş bayrağının təhvil təslim mərasimi keçirilib. Liseyin rəmzi növbəti buraxılışın kursantlarına təhvil verilib. Yekunda hərbi orkestr müşayiəti ilə lisey marşını ifa edən kursantlar təntənəli marşla tribunanın önündən keçiblər. İnsan həyat təcrübələrini burada daha da artırır, genişləndirmiş olur. Biz də burada bizim üstümüzə əziyyət keçən bütün zabitlərə, hərbi lisey rəhbərliyinə, komandirlərə, müəllimlərimizə özlərinin təşəkkürümüzü bildiririk.
Ulanda Reydar Əliyevin 1971-ci ildə yaratdığı Cəmşid Naxçıvanski qadın hərbi liseyi hərbi peşəsini seçmiş insanlar üçün ilk qədəm ocağı və təhsil ocağıdır. Çünki burada gələcəyin savadlı və ixtisaslaşdırılmış sabit kadrlar yetişir. Və biz də inşallah bu məqsədimizə doğru uğurlu addımlayırıq. Hərbi liseydə təhsil aldığım müddətdə bizə hərbi bilikləri öyrədən zabitlərə və təhsilimizdə inkişaf olmağa kömək olan müəllim kollektivinə böyük təşəkkürlərimizi bildiririk. Bugün mənim və kursant yoldaşlarım üçün çox sevincli, biraz da olsun kədərli gündür və bu sevincli, kədərli gündə və bu şərəfli yolda hərbinə uğurlar arzularım. Naxçıvanski qadın hərbi liseydən məzun olmaq münasibəti ilə bütün kursant yoldaşlarımı, bütün 2024 məzunlarını təbrik edirəm. Bizə bugün bu sevinci yaşatmaqda əziyyəti olan, üstümüzdə əziyyəti olan bütün zabit, gizir, müəllim və buranın personalına dərin təşəkkürümü bildirirəm. Həm öz, həm də kursant yoldaşlarımın adından. Nə xoş bizim halımıza ki, biz bu günləri Naxçıvanski qadın hərbi liseydən kursant olaraq məzun oluruq. Kursantların peşə seçimi də təsadüfi deyil. Onların sıralarında bu fəxri missiyanı atadan oğula, nəsildən nəsil ötürərək yaşadanlar da var. Bugün əlamətdar gündür mənim üçün, eyni zamanda qürur verici gündür. Çünki mənim övladım da bugün, üzr istəyirəm, məzun olur. Cəmşid Naxçıvanski hərbi liseyin məzun olur. Mən özüm 98-ci ildə bu liseyin məzun olmuşam. Nə xoş mənə ki, bugün də mənim övladım bu liseyin məzun olur. Bugünkü günümüzdə hamı kimi mən də çox qürurluyam. İki evladımdan biri böyük 44 günlük müharibənin iştirakçısıdır. Şükürlər olsun Allahımızın bu gününə ki, vətənimiz azaddır, ordumuz inkişaf eləyir. Beləcə, Hərbi Liseyin 52-ci buraxılış kursantları, Milli Müdafiə Universitetinin rəhbərliyi, Liseyin şəxsi heyəti, müəllim və valideynlərinin xeyir duası ilə peşəkar hərbiçi olmaq yolunda daha bir addım atdılar. Zeynəb Fərəczadə, Sərxan Daşdəmirov, İTV Xəbər. Davam edirik. Bugün 300 mindən çox vətəndaşımıza ünvanlı sosial yardım verilir. Bunu Milli Məclisin bugün keçirilən iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, sosial əhatəlilik dairəsinin genişləndirilməsi üçün tədbirlər görülür. İclasda millət vəkili Siyavuş Novruzov isə bəzi həmkarlarının Qarabağın bərpası üçün sahibkarlardan bəhanə ilə pul yığılır fikrinə münasibət bildirib. Ölkə üzrə 300 mindən çox vətəndaşımıza ünvanlı sosial yardım təqdim olunur. Bəs ünvanlı sosial yardım bugün orta məbləği 470 manata çatırdı. Cəmi 4 il əvvəllə, 5 il əvvəllə müqayisədə 2 dəfədən çox bir artımdır. Eyni zamanda ünvanlı sosial yardıma bugün dövlət büdcəsindən təqribən 400 milyon manat vəsait ayrılır. Əgər qanunda məhdudiyyat varsa, qanundan kənar ödəniş edilməsi ilə bağlı təklif hər halda hökumət nümayəndələrinə verilməlidir. Əgər qanunvericilikdə müəyyən edilən məhdudiyyətlər varsa, o məhdudiyyətlərin hər birinin vaxtı ilə silandırılması olub və o qanun Milli Məclisdə qəbul edilibdir. Və qanunla bağlı hər hansı bir təkliflər varsa, o təkliflər müzakirə edilə bilər. Amma yenə də istənilən təklifin gətirəcəyi maliyyə yükünün də mənbələrdə müzakirə edilmələdir. Kimin arzusu, istəyi varsa, siyasi reklamını qurmaq istəyirsə, gələcək seçkiyə hazırlaşırsa, getsin yolun başqa tərəfdən salsın. Qarabağdan salmasın yolun. Qarabağın üstündə çox alverlər olub. Artıq Qarabağın üstündə alver olmaz. Bu məsələ bitdi, bu məsələnin nöqtəsi qoyuldu. Tovuzda yük maşını su arxına aşıb, Hadisə rayonunun yuxarı öysüzlü kəndində baş verib. Paytaxt sakininin idarə etdiyi yük maşını hərəkətdə olarkən avtomobilin əyləş sistemində problem yaranıb. İdarə etməni itirən sürücünün avtomobili arxa aşıb. Zərbənin təsirindən nəqliyyat vasitəsi deformasiyaya uğrayıb. Sürücü xilas edicilər tərəfindən maşından çıxarılaraq xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Xəstəxanamıza 1989-cu il təvəllüdlü Bakı şəhər sakini Nurməmmədov Elbrus Məhəmmədoğlu avtoqaza nəticəsində aldığı müxtəlif bədən xəsarətləri ilə daxil olmuşdur. Xəstə daxil olarkən vəziyyəti ağır olaraq dəyərləndirilib, ilkin tibbi yardım göstərilib və travmatik şok diaqnozu ilə reanimasiya şöbəsinə yerləşdirilmişdir. Xəstənin vəziyyəti ağır olaraq qalır. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden və Ukrayna prezidenti Vladimir Zelenski arasında 10 illik ikitərəfli təhlükəsizlik sazişi imzalanıb. Saziş böyük yeddiliyin İtaliyada keçirilən samiti çərçivəsində bağlanıb. Samitə etiraz edənlər isə küçələrə axışıb. Təfərrüatlar sujetdə.
Böyük yedilik liderləri İtaliyanın Apulya bölgəsində keçirilən sammitdə Rusiyanın aktivlərinin Ukrayna üçün istifadəsi ilə bağlı siyasi razılığa gəliblər. Bu barədə İtaliyanın baş naziri Giorgia Meloni danışıb. Bildirib ki, müttəfiqlər dondurulmuş Rusiya aktivlərinin faizlərindən istifadə etməklə Ukraynaya 50 milyard dollar kredit ayrılması ilə bağlı razılığa gəliblər. Almanya kansleri Olaf Scholz da bu addımı tarixi adlandırıb. O, Rusiya prezidenti Vladimir Putin'in Ukraynaya beynəlxalq dəstəyin sona çatmasını gözləmək planının iflası uğradığını deyib. Rusiya prezidentinin çox açıq planı var. O, ölkələrin Ukraynanı dəstəkləməkdən əl çəkənə qədər müharibəsini davam etdirmək istəyir. Bu plan uğursuzluqla nəticələndi. Çünki böyük yetkilik ölkələri dondurulmuş Rusiya aktivlərinin əldə olunan mənfəətdən 50 milyard dollar səfərbər etmək niyyətindədir. Həmçinin bu, Ukrayna xalqına öz müstəqilliyini və suverenliyini müdafiə etmək üçün üzərimizə götürdüyümüz böyük öhdəlikdir. Şübhəsiz ki, burada atılmış addım tarixi qərardır. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen də həmin qərarın Rusiya açıq mesaj olduğunu bildirib. O elan edib ki, Ukraynaya vurulan ziyanın qarşılığını elə Rusiya prezidenti Vladimir Putin ödəyəcək. Nə qədər vaxt lazımdırsa Ukraynanın azadlığı uğrunda mübarizəsində dəstəkləyəcək. Atılan addım Putinə güclü siqnaldır. Biz bununla Putinə bizdən üstün ola bilməyəcəyini göstəririk. Nəzərə almaq lazımdır ki, 50 milyard avroluq Avropa dəstəyi var, 60 milyard dollarlıq Amerika dəstəyi var və indi də 50 milyard dollarlıq G7 paketi var. Məsələ də ondan ibarətdir ki, Putinin aqressiv müharibə ilə vurduğu ziyanı Avropalı vergi ödəyiciləri ödəmir, elə Putinin özü ödəyir. Bundan başqa sammitdə Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və Ukrayna prezidenti Volodymyr Zelenski arasında 10 illik iki tərəfli təhlükəsizlik sazişi imzalanıb. Ukrayna prezidenti bu sazişi tarixi adlandırıb və ölkəsinin NATO-ya üzvlüyü yolunda körpə olduğunu deyib. İtaliyanın cənubundakı Brindisi şəhərində böyük yediliyin sammitinə etiraz etmək üçün insanlar küçələrə axışıb. Onlar sammitə həddən artıq pul ayrılmasına və iqlim dəyişikliyinin müzakirə mövzusu olmamasına etiraz etdilər. Sammitdə iştirak edən polis əməkdaşlarının sayı 5000 ilə 8000 arasında dəyişir. Bu, yaxşı haldır. Ancaq bu o qədər çoxdur ki, onların sayı sammitin keçirildiyi ərazidən 100 kilometrə qədər bütün əraziyə yayılır. Bu da inanılmaz pul itkisinə səbəb olur. Bütün bu israfçılıqdan və şənliklərdən qaçaraq görüşləri müvafiq Avropa məkanlarında keçirmək olardı. Masadakı mövzulardan biri iqlim olmalıydı. Onlar iqlimdən başqa hər şeydən danışacaqlar. Yeraltı suların şoranlaşması, sahilləri getdikcə daraldan dəniz səviyyəsinin yüksəlməsi. Biz bütün bunları yaşayırıq. Quraqlıqdan keçirik. Keçən il 6 ayda bir dəfə yağış yağmışdı. Bunların heç biri müzakirə edilməyəcək. Müharibədən, silahdan danışacaqlar. İsrailə, Ukraynaya kömək edək, daha çox silah göndərək və s. kimi şüarlarla çıxış edəcəklər. Bu düzgün deyil. Sammitin ilk günü həmçinin maraqlı anlarla da yadda qalıb. İtaliya ordusunun paraşütçüləri hündürlükdən tullanaraq G7 ölkələrinin bayraqlarını dalğalandırıblar. Ölkə liderləri bu anları heyranlıqla izləyiblər. Sonda şəkil çəkdirərkən isə Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden yöndəmsiz hərəkəti ilə gülüş obyektinə çevrilib. Belə ki, o üzünü başqa istiqamətə çevirib gözləyir. İtaliyan baş naziri Giorgia Meloni isə hara baxırsız deyərək onun qolundan tutub G7 ölkələrinin liderlərinin yanına gətirib. İTV xəbərə baxırsınız. Özbəkistanın paytaxtı Daşkənddə bir neçə gündür davam eləyən Azərbaycan Mədəniyyəti Günlərinin bağlanış mərasimi keçirilib. Əvvəlcə Daşkənddəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyəti Mərkəzində Məmməd Səid Ordubadinin Özbək dilinə tərcümə olunan Qılınc və Qələm kitabının təqdimatı baş tutub. Günün sonunda isə Azərbaycan Mədəniyyəti Günləri çərçivəsində Azərbaycan Dövlət Rəqs Ansamblının Mənim Azərbaycanım adlı konserti keçirilib. Qədim rəqs nümunələrimizi
milli rəqslərimizi, köhnə qazağımızı, qaytağı rəqsimizi, toy rəqsimizi, xanımlarımızı, xalabacı rəqsimizi, bir çox bəstəkarlarımızın, Fikrət Əmirovun, Rauf Hacıyevin suitalarını bugün bu səhnədə ifa edirik və alqışlar gördüyünüz kimi susmur. Həqiqətən Azərbaycan mədəniyyəti möhtəşəmdir və biz onu dünyaya tanıtdırmaqla məşğuluq və bunu ilə həqiqətən böyük bir fəxirdir. Və sonda bir ay ərzində futbol sevərləri ekran qarşısına gətirəcək Avro 2024 həyəcanı başlayır. Millimiz bu dəfə də çempionatdan kənarda qalsa da, Azərbaycan futbolunun da öz gündəmi var. Futbol üzrə Azərbaycan milli komandasının məşqçisi postuna Portuqaliya millisinin sükanı arxasında Avropa çempionu olan Fernando Santos'un gəlişi müxtəlif emosiyalara səbəb olub. İyunun 14-dən iyunun 14-ünə qədər dünya futbol ictimaiyyətinin diqqəti Almaniyaya yönələcək. Sadəcə 17-ci Avropa çempionatı bu ölkənin 10 müxtəlif şəhərində 10 fərqli stadionunda oynanılacaq. Təəssüf ki, milli komandamız bu dəfə də mötəbər turnirdən kənarda qalıb. Hazırda Azərbaycan futbolunun əsas gündəmi milli komandaya təyin olunan yeni baş məşqçidir. Bundan sonra Azərbaycan yığmasını Portuqaliyalı Fernando Santos çalışdıracaq. Məncə, millimizə elə yerli məşqçi gəlsə daha yaxşı olar. Çünki futbolçuların daha çox mentalitetini onlar daha yaxşı bilərlər. Və bir şey də fikirləşirəm ki, biraz qalıcı olsa, yəni biraz şans verilsə məşqçilərimizə, yerli məşqçilərimizə məncə daha yaxşı olar. Mənə elə gəlir ki, bunun səbəblərindən biri baş məşqdən asılıdır. Məncə, yerli baş məşqçi olsa, hətta Qurban Qurbanov olsa, məncə inkişaf daha yaxşı olar və oyunlarımız daha yaxşı alınır. Millini Avro 2024-də görmək istəyərdim, amma inanmıram bu gedişinə nəsə edə bilsinlər, çünki məsuliyyətsiz yanaşırlar. Azərkeşlər millidə yerli baş məşqçi görmək istəsələr də, Canni Debiazini 2016-cı ildə Portuqaliya milli komandasını Avropa çempionu edən Fernando Santos əvəz etdi. Bizim millidə Ronaldo səviyyəsində futbolcu olmasa da potensiallı oyunçular var. Bəs nəticə əldə etmək üçün nə çatmır? Baş məşqdən daha başqa əsas milli ruhu dəyişmək lazımdır. Yəni, mən həmişə demişəm ki, legionerlər bizdə o atmosfer var, onu çoruyurdular. Çünki nə qədər fikirləşsən də ki, yaxşı futbolçudur və yaxud təcrübəli futbolçudur. Həmişə qıraqdan gəlməli, məsələn, bir Almaniyadan gəlir, bir Rusiyadan gəlir, bir oradan gəlir, bir buradan gəlir. Bu şeylə problemdir və o yığılıb bir yerə cəmləşib bir nöqtəyə vura bilmirdilər. Amma sonra onda Qazaxstan da göstərdi ki, həqiqətən çox az faiz milli qıraqdan gələn futbolçular var idi və bu da gördün ki, himni necə ürəklə oxudular, çıxdı necə ürəyini qoydular. Millinin məşqçilərini bəlli bir kriteriyalara görə seçirlər. O kriteriyalardan biri insanları inandırmaqdır, oyunçuları tanımaqdır, daha sonra bütün oyunçuları eyni istiqamətə yönləndirməyi bacarmaqdır. Bu cür şeylər əslində daha ön planda olur. Çünki milli komandanı çalışdırarkən sənin o taktiki hazırlıq, texniki hazırlıq, bu cür ünsürlər önəm kəsb eləmir. Çünki vaxt yoxdur bu cür şeylərə. Adətən oyunçular öz klublarında hazırlaşır. Milliyə artıq, belə deyim də, hərə bir tərəfdən gəlir və bu bir tərəfdən gəlinən oyunçuları bir nöqtəyə vurmağa inandırmaq lazım gəlir. Qeyd edək ki, Avro 2024-ün açılış maçında ev sahibi Almaniya millisi Şotlandiya ilə üz-üzə gələcək maç Bakı vaxtı ilə saat 23:00-da başlayacaq. Oyun Avropa çempionatının ölkəmizdə rəsmi yayımçısı olan İctimai Televiziya və Radio vasitəsilə canlı yayımlanacaq. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.